Deməli, hərdən bir mən özüm də bir lətifə də quraşdırıram, olur belə hadisələr. İcazə versəyiz, o lətifəni oxuyum siz üçün. Olar? Bu hadisə belə olub. Allah Teala uzun qulaq yaratdı. Uzun qulağa dedi ki, sən uzun qulaq olacaqsan. Səhərdən axşamacan sənə necə lazımdır minəcəklər, sürəcəklər. Lazım oldu olmadı, işlədəcəklər. Yediyin ot olacaq, bir də tapa bilsən ot. O qədər də ağıllı olmayacaqsan. Bu dünyada bununla bərabər 50 il yaşayacaqsan. Uzun qulaq ağlamağa başladı. Allahım, belə ağır, məşəqqətli həyat üçün 50 il çoxdur. Qurban olum, 20 il bəsimdir. Allah Teala dedi, hə? Necə məsləhətdir? Yaşa 20 il. Allah Teala it yaratdı. İtə dedi ki, sən it olacaqsan. İnsanın vəfalı dostu olacaqsan. Onun ev eşiyini hürə-hürə qoruyacaqsan. Adamların qabağından qalan sürsümüyü yeyəcəksən. Bir sözlə, it həyatı sürəcəksən. Amma bununla bərabər 25 il yaşayacaqsan. İt quyruğunu oynada yalvarmağa başladı. Ayaqlarının altında ölüm, Allahım, belə əzablı, belə işgəncəli həyat üçün 25 il çoxdur. Mən yazığam, dözə bilmərəm. 10 il bəsimdir. Allah Teala dedi, ha? Necə məsləhətdir? Yaşa 10 il. Allah Teala belə məsləhət gördü. Ondan sonra Allah Teala meymunu yaratdı. Meymuna dedi ki, sən meymun olacaqsan. Bu budaqdan o budağa, o budaqdan o budağa tullanacaqsan, insanları əyləndirəcəksən. Attana 20 il yaşayacaqsan. Meymun Allahın qabağında hoppanıb dedi, Allahım, bu mənim üçün çox çətindir. Mən 20 il təlxəyli eləyə bilmərəm. İnsanları təlxəyli eləyib əyləndirə bilmərəm. 10 il bəsimdir. Allah Teala dedi, ha? Necə məsləhətdir? Yaşa 10 il. Allah Teala insan yaratdı. İnsana dedi ki, sən yeryüzünün əşrəfi insan olacaqsan. Sən canlıların hamısından ağıllı olacaqsan. Öz ağlınla, intellektinlə analığı olmayan dünyanı idarə eləyəcəksən. Bu qlobal dünyaya sahib olacaqsan. Düz 20 il yaşayacaqsan. İnsanın gözləri yaşardı. Allahım, qadovalım. 20 il mənim üçün çox azdır. Bu nə haqsızlıqdır. Acizana xahiş eləyirəm. Əgər mümkünsə, o uzun qulağın atqaz elədiyi 30 ili, itdən qalan 15 ili, meymunun bəyənmədiyi 10 ili də mənim ömrümə cala. Allah fikrə getdi və dedi, ha? Necə məsləhətdir? Çala deyirsən, çalayaram. Ha, İnsan 20 il insan kimi yaşadı. 20 yaşında evləndi. 30 il ailəni və uşaqları üçün səhərdən axşamacan uzun qulaq kimi şıllaq ata-ata işlədi. 15 il it kimi hürə-hürə ailəsini, balalarını qorudu. 10 ildə nəvələrini boynuna mindirib meymun kimi təlxəyli eləyərək atlanıb düşdü. Bu da dünyanın əşrəfi olan insanın həyatı. Başınız sağ olsun.